Merhaba müze, yeni bir videodan her birinize selamlıyorum. Bugün özümün de uzun müddətdir istifadə edildiğim bir tətbiq hakkında məlumat vermek istəyirəm. Tətbiq Bayklik Downloader adlanır, yükləmə menedjeridir. Mən artık quraşdırmışam, quraşdırmaq istəyənlər üçün, istifadə etmək istəyənlər üçün videonun açıqlama hissəsində linkini yerləşdirəcəm, oradan yükləyib istifadə edə bilərsiniz. Tətbiqi bastıqda belə bir sadə interfeys bizi qarşılayır. Əsas funksiyalarından biri videoları həm də MP3 faylı kimi yükləyə bilməsidir. Burada bir neçə bölmə var. Bu bölmədə yüklədiyiniz faylların hansı qovluqda yerləşdirilməsidir. Proqram avtomatik olaraq Windows'un musiqi qovluğuna yönəldi. Siz bunu dəyişə də bilərsiniz. İstədiyiniz bir qovluq açıb faylları orada saxlaya bilərsiniz. Bunu dəyişmək də çox sadədir. Sadəcə bu bölməyə daxil oluruq və istədiyimiz qovluğu seçirik. Seçim etdikdən sonra istədiyimiz qovluqda faylar saxlanılacaq. İkinci bölmə əsas bölmələrdən biridir. Yükləməzdən əvvəl bu seçimlərdən birini etməliyik. MP4 bölməsini seçdikcə təbii ki faylar video formatında yüklənəcək. MP3 seçdikdə isə musiqi formatında. Bu daha çox YouTube'dan siz hansısa mahnıları MP3 formatında yükləmək istəsəniz bu seçimdən istifadə edəcəksiniz. Bu bölmədə isə siz keyfiyyət seçimini edirsiniz. Normal, yüksək. Bu bölmədə isə custom bölməsində isə siz istədiyiniz keyfiyyəti seçə bilərsiniz. Bu bölmə videoda olduğu üçün videonun keyfiyyətlərini bizə göstərir. Bunu MP3-ə çevirsək, burada MP3-ün keyfiyyətlərini bizə göstərir. Hər birində yüksək rəqəm, yüksək keyfiyyəti göstərir. Təbii ki, bunu seçdikdə faylın həcmini də artmasını nəzərə alın. İstədiyiniz seçimi edə bilərsiniz, yaxud 5 seçimini etdikdə bütün faylar həm MP3 həm video faylar yüksək keyfiyyətdə yüklənəcək. Bu bölmədə isə siz link vasitəsilə yükləmə edə bilərsiniz. Digər bu proqram təkcə YouTube üçün deyil, sadəcə daha çox YouTube istifadə olunur deyə mən onun üzərində izah elədim. Digər video hosteklərdən video linkini kopyalayıb buraya əlavə edərək yükləyə bilərsiniz. Gördüyünüz AutoDetect bu aktivdir. Bu aktiv də qalsın. Bu nəyə yarayır? Birazdan izah edəcəm. Linki kopyaladıqda avtomatik pəncərə açılır və o pəncərədən siz yükləməni yerinə yetirirsiniz. Proqramı qaçdıqdan sonra əsas dəyişdirməli olduğunuz ayarlardan birini izah edəcəm sizə. AutoDetect bölməsində bu hissədə gördüyünüz kimi burada internet browserlərin adları qeyd olunub. Chrome-da aktivdir. Əgər siz digərlərindən də istifadə edirsinizsə bunları da seçməyiniz lazımdır. Bu qədər. Başqa bir ayar dəyişdirməyə ehtiyacı yoxdur. Bir video və yaxud mahnı hər ikisindən bir ədəd yükləyib baxaq. Video öz kanalımızdakı videonu yükləyək. Əcəyəm tətbiq. Bu linki kopyaladıqda gördüyünüz kimi belə bir pəncərə açılır. Bu pəncərədə birbaşa buradan da seçim edə bilirsiniz. MP3 kimi yüklənsin, MP4 kimi yüklənsin. Və burada kiçik bir pəncərədə yüklənildiyi göstərilir. Proqramı açsaq, yükləmənin davam etməsini buradan gördük. Bir dənə də MP3 formatını da yükləyək. Mən səsi bağlayacağım ki, müəllif hüquqları bozulmasın. Video bloklanmasın. Kopyalayırıq. Və burada MP3 seçirik. Yenə yükləmə gedir və gördüyünüz kimi. Yükləmə bitdi, qovluğa baxaq. MP3 formatında olan fayl artıq yüklənib. Burdadır. Bu isə bizim yüklənən video faylı da hələ bitmir. Bugünlük bu qədər. Əgər proqramdan istifadə etdinizsə, fikirlərinizi video şərh bölməsinə yaza bilərsiniz. Kanalımıza abunə olub
videonu beğenmeyi unutmayın.